اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد وعجل فرجه. بسم الله الرحمن الرحيم. الحمد لله حمدا كبيرا وأشكره كثيرا، وسبحان الله بكرة وأصيلا، والصلاة والسلام على عباده الذين اصطفى، ولا سيما محمد المصطفى. اللهم صل على محمد وآل محمد وأهل بيته أعلام الهدى. اللهم صل على البتول الطاهرة الصديقة المعصومة سيدة النساء ومبشرة الأولياء. أتن إچي جزدة أرز oldu ki حضرت فاطمة'nin شخصیتی قرآنن آیه‌لرینه اساساً و پیغمبرمزین مبارک و نورانی کلاملرنا اساساً مختلف جهتلره مالکدیر. نجا پیغمبر ازی و یا خود امیر المؤمنین اولارن شخصیتلری مختلف جهتلره مالکدی. هم پیغمبر و هم علی علیه السلام و هم اوبرسی معصوم امام‌لار اولارن شخصیتلری ذات الابعاد یعنی مختلف جهتلری واردی و بتون جهتلرده ده برینجی یری دوتوردولار. دفلرینن مثالدا مطلبده دیلیب کی مثلا علی علیه السلام هر جهتتن بخرسان علمی جهتتن بخاندا بیر سوزلر بیر سوبتلر بیر حدیثلر بیر حکایلر بیر علمی مطلبلر انسان حضرتتن اشیدیر کی min il, 1400 il üstündən keçir, hələ də bəziləri öz zamanımızın alimlərinə həll olmayıb. Elmi cəhətdən hər bir sual Allahın əmri ilə, həzrətin
dilindən cari olur. İbadət cəhətində o cürdür, nümunəsi heç yerdə yoxdur. Əmirul müminin əleyhissalamın ibadəti nümunəsi misal vermək üçün heç yerdə yoxdur. Peyğəmbərdən sonra Əli əleyhissalamın ibadəti bütün mələkələri məbhut eləyirdi. Mələkələr mat, məbhut, valeh olurdular onun münacatinə. Nümunəsi kümeyl duasıdır. Kümeyl duası denən yaxşı bildiq nümunəsi kümeyl duasıdır. Sual oldu iki. İndi kümeyl duası nədir? Heç onu da bilmirik ki biz. Oxuyuruq üzündən. Ya Rabbi, ya Rabbi, ya Rabb. Qəvvi alə xidmətikə cəvarixi vəşdud aləl əzimətik cəvanixi. Bunları oxuyuruq. Amma nə oxuyuruq? Onu bilmirik biz. Bilmirik deyəndə gülməli çıxır. Elə bil ki, bir dənə böyük bir riyaziyyat məsələsidir. 10 dənə riyaziyyat ustadı ki, dünyanın ən böyük ustadlarıdır riyaziyyatda, oturublar o məsələni bilmirlər. Bir nəfər də məktəb uşağıdır, o deyir, mən də bilmirəm. Necə gülməli çıxır? O, riyaziyyat alimidir, 40 ildir bu işlə məşğuldir. O bilməyəm deyir, onun mənası var. Amma o uşaq deyəndə bilmirəm, onun mənası yoxdur. Allah rəhmət eləsin İmam Xümeyni, o özü bir adamıdır ki, onun hakimiyyətindən qabaq böyük ayətullahlar onun əlindən öpürdü. Xalq elə bilir onun hakimiyyətinə görədir. Hakimiyyətinə görə heç müctəhid heç kimin əlindən öpməz. Öpməz yox ey, o bundan vaxt istir görüşməyə, bu ona vaxt da vermir. Hakimiyyətə görədir. Əşrəfi İsfahani o əzəmətdə ayətullah o İmam Xümeyninin əlindən öpbəyi fəxr bilir özünə. Hakimiyyətində yox. O vaxt deyil ki, sürgünüdür. O vaxt deyil ki, o sürgünüdür. O vaxt deyil ki, onun adını tutanda insanın dilin kəsirdilər. O vaxtı ki, onun risaləsi qədəğən idi, o vaxtı ki, onun adın müştəhidlərin yanında, fətvalərin yanında yazanda xı yazırdılar, xı da tuturdular. Yəni ki, o əzəmətdə dəstgahlar, dövlətlər, taclar, təxtilər, ordular, onların hamısı Xümeyninin xığından qorxurdular. Ruhuna sələ var. Allahümme səllə ala Muhammed və ali Muhammed. O vaxt onun əlindən öpürdülər. Fəlsəfə alimləri fəlsəfəsinə əyilirdilər. İrfan alimləri irfanına əyilirdilər. Fəqihlər, müştəhidlər fikrinə əyilirdilər.
Yani her sahada alimler öz sahasında onu özünden baş bilirdiler. O azamette ola ola o deyirdi ki ben Kümeyli'den hissat başa düşmürem. Deyirdi Kümeyl duasın. Ali aleyhisselam danışır Allah'ına. Ben deyir ne bilirim. Bir şey ele gelmir mende. İndi o deyir mən başa düşmürəm, mən də deyəndə mən başa düşmürəm, o bayaqçı məsəl kimin olur? Elə bil, ikinci, üçüncü sinifdə oxuyan uşaq böyük bir riyaziyyat məsələsin olar bilməyəndə bu deyir mən də bilmirəm. Bak bu cür deyir, əziyyət. Ona görə də əmirul müminin o elmi, o ibadəti, o müharibələrdə onun rəşadəti, Peyğəmbər buyurdu, Əli ibn Əbi Talibin qılıncı hər yerə dəysə, ora həqqinən batili ayran yerdir. Heç kimin barəsində bu söz yoxdur. Hər kim Əlinin qılıncının altında qalıb cəhənnəmdədir. Çünki Əliyun məəl həqq vəl həqqu məə Əliyin bunlar bir-birlərinin ayrılmaz hissələridirlər. Mümkündür. Əmirul müminin barəsində Peyğəmbər deyir, Ya Əli, necə Allah İbrahim Peyğəmbərə dedi, İbrahim təhlicində bir ümmətdir. Peyğəmbər də Əlinin barəsində deyir, Əli ibn Əbi Talib təhlicində bir ümmətdir. Çünki onun adı hər yerdə var, düşmən cürət eləyə bilmir ora tərəf gəlsin. O da Əli bir ümmət kimin sayılır. Bak, elm, ibadət, şücaət, xitabə, Nəhcül Bəlağə. Bir Lübnanlı xətib dünyanın ikinci xətibidir. Birincisi yadımdan çıxıb adı, ikincisi oyudur. Üçüncüsü Allah rəhmət eləsin, fəlsəfidir İranda. O danışanda elə bilirdin ki, Allahın qudrəti danışır birbaşa. Xitabı o cür idi. Hələ o üçüncüsü idi. İkincisi deyir ki, dünyanın xətiblərinin ikincisi. Deyir ki, Əli əleyhissəlamın xitabəsinin yanında mən onun ayaqqabılarının sapıyam. O ipinəncə ayaqqabını bağlayırlar. Deyir, mən o ipəm onun yanında. Qələm ki alır əlinə, qələm dilindən və bəyanından da itidir. Rəşahat-ı qələmi məktublardır ki, Nəhcül Bəlağədə görülür. Görürsən, qılınc qələmindən itidir. Qələm dilindən itidir. Həmin adam bir yetim görəndə küçədə, oturur onun qabağında, əlin çəkir başına, elə ağlır, elə onu tumarlayır, heç elə bil ki, o meydanda şir kimin danışan, müharibə eləyən, qılınc vıran insan bu dövrəc elə bil. Görürsən, hər cəhətdə baxırsan birinci yerdədir.
Bu numunədir ki, İslam göstərir, Peyğəmbər də belədir, Əli də belədir və hər bir məsum imam, İmam-ı Həsən əleyhissəlam, İmam-ı Hüseyn əleyhissəlam, onların hər birisi beləncidir. Biri-birindən fərqli döyürlər onlar. Xanım Fatıma Zəhra da əslidir. Əslin barəsində bir mətləb var, onu ərz eləyəcəyəm. Xanım Fatıma Zəhra əslidir. Onun da müxtəlif cəhətləri var. Hər cəhətinin bir adı var. O ki deyirlər, məsələn, Əli əleyhissalamın neçə ləqəbi var, neçə adı var, hər ləqəb onun bir cəhətin bəyan edir. Xanım Zəhranın da əgər müxtəlif adları var, o adların hər birisi onun bir cəhətin bəyan edir. Onun şəxsiyyətin insanlara göstərir. Bir adı da Haniyədir. Haniyə nədir? Nə üçün ona Haniyə deyiblər, bu ləqəbi onun üçün veriblər? Haniyə lüğətə baxsız, lüğət kitablarında yazırlar ki, mehriban insana deyərlər. O insan ki, mehribandır, o insan ki, məhəbbətlidir, ona deyirlər Haniyə. Bu, onun lüğətdə mənasıdır. Xanım Fatıma Zəhra mehribanıdır. Ürək səmimidir. Kiminlə? Deyirlər ki, iki qismət məna eləyiblər. Biri budur ki, dünyada dünya işlərinə, biri də budur ki, axirət işlərinə. Mehribançılığı onun şəfəqət, mehribanlıq bir dünya iş üçün, bir axirət işi üçün. Onun mehribançılığı dünyada kimlərə idi? Mən bəzisini sayıram. Heç şərh də istəməz olar. Çünki onları eşitmişik dəfələrlə. Məsələn, atası ilə mehriban idi. Ta o dərəcəyə gəldi çatdı ki, Ümmi Əbiha dedilər. Yeganə insandı ki, tarixdə atasına münasibəti o qədər səmimi oldu ki, adı Ümmi Əbiha qalıb, ikincisi yoxdur. Adəm babamızdan indiyəcən ikinci bir adam sən tapasan, ona da Ümmi Əbiha deyələr, belə şey yoxdur. Nə üçün buna belə deyirdilər? Peyğəmbərin yanında o, sevimli bir insan idi. Əli əleyhissalam soruşdu Peyğəmbərdən. Dedi, ya Rəsuləllah, məni çox istəyirsən, ya Zəhrani, mən sən üçün sevimli sayılıram, yoxsa Zəhra? Peyğəmbər buyurdu, sən mənim yanımda çox əzizsən, amma Zəhra daha sevimlidir. Sən mənim yanımda əzizsən, öz yeri var. Niyə deyirdilər Ümmi Əbiha? Çünki Peyğəmbərin münasibəti, rəftarı Zəhraya qarşı elə bil bir insan anasına necə münasibət bəsləyər?
Peyğəmbər o cür münasibət bəsləyirdi. Ona görə deyirdilər. Bu da atasına, necə bir ana öz balasına münasibəti olar, bunun da münasibəti atasına o cür idi. Ki bilirsiniz, Peyğəmbər nə eləyirdi? Əlindən öpürdü, gözündən öpürdü, yerin verirdi, hürmət eləyirdi. Bunların hamısı müsafirətlərdə, axirinci insan Zəhranən görüşürdü gedəndə, qaydandan sonra birinci insan Zəhranən görüşürdü. Bunlar hamısı onu göstərirdi ki, belə idi münasibət. Zəhra da belə idi. Peyğəmbəri o da bağrına basırdı. Ona qulluq eləyirdi, yaralananda gedirdi meydana, müharibə meydanına. Atasının yaralarını özü bağlayırdı. Gedirdi meydana, müharibə meydanına. Orada atası yaralananda özü bağlayırdı. Yəni, hər məhəbbət ki əlindən gəlirdi, eləyirdi onu. Peyğəmbər görürdü o məhəbbəti. Bu bir cəhət idi. Bir cəhəti də budur. O ki, dedim, əslidir, o budur. Bir cəhəti də budur. Hər şeyin anası o şeyin əslidir. O ki, deyirlər, ümmi əbiha. Hər şeyin anası o şeyin əsli və əsasıdır. Lüğət alimləri belə deyirlər bizə. Məsələn, deyirlər, ümmül qovm, yəni ana. Ümmül qovm, bu qovmun anası, yəni əsli. Ümmül kitab, bu kitabın əsli. Ümmül fəsad, bəzidən görürsən, çox fasid olur. Deyirlər, o ümmül fəsaddir. Yəni, fəsadların hamısının kökü oradandı. O ki, aləmdə fəsad yaranır, fəsadın kökü oradandı. Ona deyirlər, ümmül fəsad. Məkkiyə deyirlər, ümmül qura. Əsl oradı. Pəs ümmi əbiha ki, Peyğəmbər qızına deyir, mümkündür bir mənası da bu ola ki, risalətin və nübüvvətin əsli, əsası, kökü Zəhradəndir. Bu necə olar? İmam-ı Baqir əleyhissalam belə deyir, hədis. Deyir, Peyğəmbər şəcərəyi təyyibədir. Eşitmişik da bunu. Şəcərə ağaçdır. Şəcərəyi təyyibə deyir Peyğəmbərdir. Yaxşı, bu ağacın bir gövdəsi var, bir kökü. Deyirlər, kök Fatimədir. Gövdə ağaçda Əli əleyhissalamdır. Bu ağacın əgər meyvələri var, o da Həsən ilə Hüseyndir. Bu ağacın əgər yarpaqları var, budaqları var, bu da onların ümmətidir. İmam Baqir əleyhissalam şəcərə misalında Peyğəmbəri, Fatiməni, Əli əleyhissalamı, İmam Həsəni və onların ümmətin, onları tabelik edənləri, onları bu məsəldə belə bəyan eləyir. Əş-şəcərətü Rəsulullah, şəcərə özü Peyğəmbərdir. Və Əliyyun fər'uha, Əli əleyhissalam gövdədir. Fatimə onun köküdür. Unsur köküdür, şəcərənin köküdür. Deyir, beləncidir. Peyğəmbərin özündən də misalı var belə. Deyir, mən bir ağacam,
o ağacın kökü Fatimədir. Əli əleyhissalam səbəb olub ki, o ağac meyvə versin. Meyvələr də Həsən və Hüseyndir. Peyğəmbər deyir Ümmi Əbiha. Yəni ki, bu risalətin, bu nübüvvətin, bu şəcərənin, bu şəcəri təyyibənin, bu pak olan ağacın ki adı İslamdır və Peyğəmbərin vücudunda zahir olub, deyir bunun kökü Zəhradır. Ona görə deyirlər, Zəhra olmasa bunlar da yoxdur. Mənası bu deyir ki, Zəhra Peyğəmbərdən üstün sayılır. Onu düz başa düşmürlər. Düz başa düşmürlər, ondan sonra etiraz edirlər. Yox, Zəhra Peyğəmbərin qızıdır. Məsumluğuna məsumdur. Peyğəmbərdən üstündür. Amma o şəcərənin kökü Zəhradır. Ona görə deyir ki, əgər Zəhra olmasaydı, heç bunlar da yox idi. Kök olmasa, xolbıdaq olmaz ki. Deyir, bax, beləncidir. Peyğəmbər dünyasını dəyişəndə də dilində hər nəyi danışırdı. Ürəyindəki məhəbbətləri gətirirdi dilinə, ağlayanda. Ya əbəta, xitab edirdi Peyğəmbərə. İlə Cəbrəil nəna, kimə şikayət edim? Bugün atamın yerinə baxıram, atamı görmürəm. Kiminlə danışım? Cəbrəil ilə. İn qətəət ənna əxbaru səma. Göydən gələn xəbərlər ki, bizə gələrdi, onlar Peyğəmbərdən sonra kəsildi. Ya əbəta, la yənzil əl-vəhyü ileyna min indillahi əbədə. Day Allah tərəfindən, səndən sonra bizə vəhy nazil olmayacaq. Nəyə görə sevirdi atasın? Əsas sözlər oradadır. Gəldilər, dedilər, ya Zəhra, heç atondan bir nişanə? Dedi, bəli. Bir gözəl hədis yazıb verib məndədi. Ondan sonra Fizziyə işarə elədi. Dedi, Fizzə, atamdan qalan nişanəni gətir. Fizzə getdi, gəldi, dedi ki, tapa bilmədim. Axtardım, tapmadım. Bu söz necə təsir elədi onda? Dedi, vey həq, axtardım, tapamadım. İnnəhə tədil indi Həsənən və Hüseynə. O bir dənə kağız ki, Peyğəmbərdən qalıb, onun şərafəti, onun əzəməti, onun məhəbbəti mənim yanımda Həsən və Hüseyndən üstündür. Necə tapa bilmədi? Biz də biliyoruz. Bizim də yanımızda bebelə qiyməti var. Biz də bu gözünə baxırıq. Biz də belə dəyər veririk onlara. Ona görə deyir, o kökdür. O özün fəda eləyir bir cümləsinə Peyğəmbərin. Həsən, Hüseyn, o əzəmətdə uşaqlar deyir, onlardan üstün bilirəm mən o cümləni. Necə axtardım, tapa bilmədim. Ondan sonra özü durur, gedir, götürür, gəlir. Məqsəd budur ki, əgər xanım Fatimə Zəhra Ümmi Əbiha deyilir, bu cəhətlərə görədir. Məhəbbət birinci ata, ikinci anası, Xədicə ilə məhəbbətli idi. Hər vəxt görürdü narahatdı ata anası, ondan danışırdı.
onu sakit eləyirdi, ona ürək dirək verirdi. Ya umma, la təhzəni və la tərhəbi, narahat olma, qüssəli olma, fə innəllahə mə'əbi, Allah bizinəndi, Allah mənim atamınandı, ürək dirək verirdi. Xədicə kimin insan Zəhradan enerji alırdı. Xədicə uzun illər zəhmət çəkib və Peyğəmbər Xədicənin zəhməti ilə nə qədər iş qabağa aparıb. Amma görürsən Zəhra ona güc verir. Ona ruh yüksəkliyi yaradır onda, öz anasında yarada bilir. Əmirul müminin barəsində məhəbbətlidir. Necə məhəbbətlidir? Yer kürəsində o cür insan görsənməyib. İki dənə insan, yoldaş, bir-birləri ilə münasibətləri ancaq o ailədə bir nümunə görsənib dünya üçün. Ondan sonra yoxdur ikincisi. Həmişə Əli əleyhissəlamı gözü yaşlı yola salırdı. Gözü yaşlı yola salırdı. Hər vəxt Əli qayıdırdı səfərdən, Zəhra çıxırdı, qarşılayırdı. Gözləyirdi yolun. Bədənindən müharibələrdə qan gedirdi, bu gedirdi onu təmizləyirdi. Heç vaxt onu adı ilə çağırmırdı. Əli, yox, belə şey yox idi. Hörmətinə. Ya Əbəl Həsən, ya Əbəl Həsən, müxtəlif ibarələrlə, amma adın çağırmırdı. Heç vaxt öz həyatında aclıq gördü, susuzluq gördü, hər cürə təzyiq həyatda gördü. Amma onların heç birisindən şikayət eləmədi. Ona görə həyat şirindi. Görür kişinin gəliri ayda 500 manatdı. Ondan 2000 manatlıq paltar istəyir. Bu məlumdur, bunun axırı nə olacaq? Bu ailənin 20 il, 30 il bundan sonrası elə bugünkü birinci gündür, bugündən bilinir nə olacaq. Gəldi Həzrət, dedi, qızım, elə bil ki, uşaqlar acdı. Qazanda nə qoyubsan evdə? Ocaq yanır. Dedi ki, ya Əbəl Həsən, uşaqları ümidlə istirəm, saxlayam. Ocaq eləmişəm, qazanda su qoymuşam. Heç nə yoxdur. Qoy uşaqlar görsün ki, ocaq yanır. İki gündür, üç gündür, heç nə yoxdur evdə. Sən də yoxdun. Dedi, deyirdin, xəbər eləydin mənə. Mən gəlib gedirdim arada. Mənə başa salardın sən. Dedi, yox, atam mənə deyib. Atam mənə tapşırıb. Deyib, heç vaxt Əlidən heç nə istəmə. Ola bilsin ki, birdən olmaz, səndən utanar. Ona görə şirindi. Ona görə ailədə Hüseyn tərbiyə olur. Ona görə ailədə Zeynəb tərbiyə olur. Kərbəlada İmam Hüseyn əleyhissəlam qoşununla danışanda anasının paç ətəyinə fəxr eləyirdi. Deyirdi, mən o ətəyə minnətdaram
ki mən o ətəkdə böyümüşəm, tərbiyə almışam. Bu qeyrəti, bu şərəfi mənə anam Zəhra öyrədib. Anasının ətəyinə fəxr eləyir. Biz də maşınlarımıza fəxr eləyirik. Biz də qızıllarımıza fəxr eləyirik. Biz də vəzifələrimizə fəxr eləyirik. Bizlə gör nə qədər məsafə var onların arasında. Nə qədər çalışaq ta biz özümüzü oxşadaq onlara. Əgər oxşamadım ona, onda məndən nə qiymət? 100 il Zəhra Zəhra deyim, əgər məndə, mənim ailəmdə, mənim yoldaşımda, qızımda, oğlumda, qardaşımda oxşar olmayacaq Zəhraya, mənim ruhanilərimdə, mənim məddahlarımda, mənim şairlərimdə, mənim bütün varlıqlarımın hamısında əgər Zəhraya oxşar olmasa, onda nə faydası var bunların? Bunlar hamısı boş söhbətlərdir. Biri gedir, meymun oynadır, pul qazanır. Biri də gəlir, məsələn, belə eləyir, pul qazanır. Biri də gedir, məsələn, pəhlivanlıq eləyir, pul qazanır. Əgər pul qazanmaq deyil. Əgər pul qazanmağa bu yolu seçmişəm mən, nə pis yol seçmişəm mən. Bəs bu yolu niyə seçmişəm pul qazanmağa? Bax, bunlar bir şeylərdir ki, insan gərək otura bunları özü ilə danışa. Görə nə olacaq bu işin axırı? Dəfələrlə demişəm, qiyamətin günündə deyir ki, əməllər tərəziyə çəkiləcək. Vəl-vəzn yəvmə izin əl-həq. Quran deyir. Amma kafirlər yox. Kafirləri tərəziyə qoymayacaqlar. Əməllərini də ölçməyəcəklər. Niyə? Hədisdə var. Deyir, çünki onların peyğəmbərlərə oxşarları yoxdur ki. Kafirin harası peyğəmbərə oxşuyor? Çün oxşarı yoxdur, onlara tərəzi qurulmayacaq. İki iddia tərəzi qurulmayacaq. Biri çox pis insanlara ki, kafirdir. Biri də çox yaxşı insanlara. Deyəcəklər, tərəzinin ləyaqəti yoxdur buna, gətirməyin. Tərəzisiz aparın cənnətə. O da bir iddədir. Mehriban idi əmirul mümininə əməldə, təh dildə yox. Dildə deyirdi, ruhi li ruhi kəlfəda, ruhum ruhuva qurban. Xanım Fatimi Zəhranın sözüdür. Deyirdi, və nəfsi li nəfsi kəl viqa, viqa qəlxana deyərlər. Deyir, canım canuva qurban. Yəni, canım sənin qabağında qəlxan kimin olsun. Qılıncılar mənə dəysin, sənə dəyməsin. Söz budur. Ya Əbəl Həsən, in kuntə fi xeyrin kuntu məək və in kuntə fi şərrin kuntu məək. Çətin işlərdə də mən sənlənəm, asan işlərdə də sənlənəm. Şirinliklərdə də mən sənlənəm, bütün acılıqların hamısında da mən sənlənəm, səni təh qoymayacağım. Dildə bunu deyirdi. Əməl necə idi? Əməl dildən cüzdi. Əməl dildən iti. Cəmatla da bu cür idi. Şagirdləri ilə də bu cür idi. Qonşuları ilə də bu cür idi. Qonşunu dueliyirdi özündən qabaq. Əməldə də belə idi, dildə də belə idi. Bu bir cəhətidir. Bir cəhəti də buyurdu ki, ahirət cəhətlərində
mehribanıdır, məhəbbətlidir. Axır saatlarında Əsma deyir, Əsma Cəfər Təyyarın yoldaşıdır. Deyir ki, axır saatlarında özün təmizlədi, təmiz paltarların ceydi dəyişdi, qibliyə oturdu, elə bil ki, hazırlaşır dünyasın dəyişə. Bilir ki, nə üçün hazırlaşır. Deyir, əllərin götürmüşdü, dua eləyirdi. O dualar ki, maraqlıdır ki, xanım Zəhra paltarın giyib, təmiz paltarların hamam eləyib, ölməyə hazırlaşır. Bilir ki, axır saatlardır. Axır saatlarda bu nə dua eləyər? İnsan istəyir ki, onu bilsin ki, o axır saatlarda nə istəyər Allahdan? Bir neçə cümləsi bax belədir. Deyir, duaların gəlir çatır bura. Deyir, ilahi və səyyidi, mənim Allahım, əsəlükə billəzi nəstəfeytəhum, səni mən səndən istirəm, o insanların xatirinə ki, onları özün seçibsən və özün bəyənibsən. Və bi bukai vələdəyə vələdəyə fi müfariqəti və səni and verirəm ya səndən istirəm o iki balamın xatirinə ki, məndən ayrılmağa görə ağlayırlar Həsən və Hüseynə işarədi. Onların xatirinə, peyğəmbərlərin xatirinə ən təğfirə li'usat şiəti. Onlar ki, məni və mənim yoldaşım Əli və atam peyğəmbəri sayırlar, istirlər və onların ümməti, onların şiəsi sayılırlar, ən təğfirə, onları bağışla, onları istirəm səndən. Və şiəti zürriyyəti, bu mehribançılıqdır. Canının hayındadır, ümmətin hayındadır. Qiyamətin günündə deyir bəzi insanlar, va nəfsa deyəcək, vay mənə, canının hayındadır. Amma bəzi insanlar va ümmətə deyəcəklər, ümmətin hayındadır. Öz hayındadır, özü aydındır. Və bu məqam Allahın tərəfindən onlara bəxş olub. Bu bir şəfaət məqamıdır. Şəfaət bir məqamdır ki, Allah onu Peyğəmbərə verib və Peyğəmbərin qızına verib və əmirul müminin və müəyyən insanlara icazə verir şəfaət eləsinlər. Və onu da niyə verir? Ona görə ki, onlar Allahı istəyirlər, sevirlər. Allah da onun bərabərində mərhəmət eləyir bunları. Elə belə deyir ki, buna verir, ona vermir. Niyə verir buna? Əlbəttə deyir, bəli, şəhidin ixtiyarı var, şəfaət eləyə. Alimlərin ixtiyarı var, şəfaət eləyə. O alim ki, oxuduğu elmə əməl eləyir. Dil yox, əməl. Başda Əmirul Müminin. Başda Fatimə-i Zəhra. Və minəl-leyl fətəhəccəd bihi nafilətən lək əsə ən yəbəsəkə rəbbukə məqamən məhmuda. Bu Quran ayəsidir. 79 İsra. Deyir, Allah bu məqamı verib, məqam-ı məhmud bəyənilmiş. Nə diyor? Deyir, şəfaət.
Nəyə görə verib? Fətəhəccəd, təhəccüdə görə. Təhəccüdə görə. Təhəccüd nədir? Ha? Təhəccüdü kim bilir? Heç kim bilmir? Ay, sağ ol, Allah tuva rəhmət edəsin. Onu ölənlərinə bir salavat deyim. İnnə Qur'anəl fəcr kanə məşhuda. Süb namazının barəsindədir bu. Deyir, süb namazı təşhəduhu məlaikətul leyl və məlaikətul nəhar. Süb namazı niyə mühümmüdür çox? Çünki gecənin bir iddə simin var da, məlakələrdə də. Gecə günüz, simin dəyişir. Olar ki, gecə məmurdular insanlara. Axirin işləri budur ki, süb namazın çəkillər ondan sonra gedirlər. Olar ki, seminləri günüzdür. Onlar da gəlirlər səhər tezdən. Birinci işləri süb namazıdır. Onu çəkillər və ondan başlayırlar. İkisi də süb namazını çəkillər. Filmə götürürlər. İkisi də. O insanları ki, onların namazı düz vaxtında qılınır süb, onların namazı iki dəfə çəkilir. Amma əgər vaxtından keçdi bir 15 dəqiqə, 20 dəqiqə, də mələkələr otumur bu yuxudan dura. Öskürələr, hay salala, ay bala bu cürdür. O öz işini görür. Budur ki, gərək özün ona çatdıra. Budur ki, gərək özün ona yetirə bilə. Bu süb namazıdır. Allah çox zamanlara and içib Quranda. And içir vəl fəcr fəcrə. Ki, yavaş-yavaş istir, günüz başlaya. And içir vəl əsr əsrə zamandır. And içir vəl nəhar günüzə. And içir və leyl geciyə, and içir və subh süb vaxtına. Bunları and içir, amma səhərə üç dəfə and içir. Səhər nə vaxtı? Səhər gecənin üçdən biri üçüncü hissə, axır. Sübə yaxın. Gecəni üç böl. O hissə ki, süb namazına yaxındı, onun adına deyirlər səhər. Süb namazından bir saat qabaq, bir saat yarım qabaq, iki saat qabaq, onun adı səhərdir. Ondan qiymətli şey heç yerdə yoxdur. Amma biz onları çox ucuz əlimizdən veririk. Çox ucuz. Ondan qiymətli yer kürəsində yoxdur onun qiyməti. Amma biz onu bir saatin yuxusuna satırıq. Bir saatin yuxusuna satırıq biz. Deyir ki, vəlleyli iza yəsr. Bu səhərdir. İstəyir ki, süb açıla. Sübə yaxınlaşır. Vəlleyli iza ədbərə. Bu səhərdir. وَالْلَيْلِ اِذَا عَسَ عَسَ Bu səhərdir. يَسْتَغْفِرُونَ Deyir, bax, bulardır. وَبِالْأَسْحَارِهُمْ يَسْتَغْفِرُونَ Möminləri tərif eləyir, deyir, onlar səhər vaxtı yuxuda olmazlar, istiğfar eləyərlər. Astəğfirullah, Rəbbi, tövbə eləyirlər, Allahına münacat eləyirlər. Vəl müstəğfirinə bil əshar o birisi ayədə deyir. Bax, bu təhəccüdün mənasıdır. Xüsusilə əgər insan mikrofon dalında dayanır, cəmaata hədis oxuyur, ayə oxuyur. Mümkündür, ola bilməz o gecəni yata, səhər vaxtı yuxuda ola.
علما، طلاب، طلبه، جماعت حدیث اخیان، آیه اخیان gece səhəri yata, sabah da gələ cəmaata deyə təqvalı olun. Desə də faydası yoxdur. Desə də xeyri yoxdur. Desə də təsiri yoxdur. İndi fərq eləməz ruhani olur olsun. Bəzən görürsən azan verəndir. Azan verib yazıblar kasetlərə, qoyublar məsidlərdə, onun səsi ilə cəmaat durur namaza. Bir yol birinə dedim mən, özü o səsi kasetdə olanların birinə. Dedim, bilirsən sənin səsi ilə neçə milyon insan durur süb namazı qılır? Əgər sən yuxuda olsun, nə olar? Nə deyərsən qiyamətin günündə? Elə bilirsən, bu da alverdi deyəsən, mənim kasetim gedib bazarda satılır, fəxr eləyəsən ona. Milyonlar insan sənin səsi ilə dururlar, namaz qılırlar. Əgər birdənsə, mən onu bilmirəm, ha, durur, durmur, mən onu, bu mənaya çıxmasın ki, o durmur namaza. Elə belə söz gəldi, dedim. Dedim, əgər sən birdən durmasan, nə olar? Heç ona fikirləşibsən? Hamısı belədir. Hər mikrofon dalında dayanan belədir. Quran oxuyanı da belədir. Məddahı da belədir. O ki, İmam Hüseyn əleyhissalamı bizə tanıtdırır. Onun qələmi ilə, onun səsi ilə Hüseynin məhəbbəti dolur bizim ürəyimizə. O, əgər İmam Hüseyn ağaya oxşamasa nə olar? Heç nə. Əgər oxşamasa heç nə. O ki, Həzrət süb namazı qılırdı. O ki, Həzrət Əli Əkbərə deyirdi, du azan ver. O ki, Kərbəlada süb namazına dayanırdılar. Səfinə rüku eləyirdilər, səcdə eləyirdilər. Onu bizə danışır, amma əgər özü vaxtında durmasa nə olar? Ona görə də deyir, bax, fətəhəccəd, Quran belə deyir, təhəccüd elə. Fəla tə'ləm nəfsun ma uxfiyə ləhum min qurrəti əyun. O insanları ki, süb namazından qabaq durub, səccadə üstə otururlar, zikr deyirlər, azanı gözləyirlər, onların deyir, savabın Quran ayəsidir. Onların deyir, savabın Səcdə surəsi 17-ci ayə. Deyir, Allahdan sonra heç kim bilmir onlara nə veriləcək. Demir Peyğəmbər biləcək. Deyir, Peyğəmbər də bilmir. Allah onlara nə verəcək. Gör, nə boyda qiymətdir bu. Neçəyə satırıq bunları? Ucuz qiymətlərə. İki rəkət. Həzrət buyurdu, iki rəkət əgər bir insan durur gecə qaranlıqda namaz qılır, yer kürəsi və yer kürəsinin içərisində hər nə var, onların hamısı tərəzinin bir gözündə, bu iki rəkət tərəzinin bir gözündə. Allah deyir, bu mənə ondan üstündür. Sevir, istəyir. Xanım Fatimə Zəhra məqam məhmudə çatıb. Nəyə görə? Fətəhəccəd. Əmirul müminə dedilər ki, niyə Zəhra deyiblər buna? Dedi, çün Zəhranın nuri göyə gedir göyün mələkələrinə. Necə ki, göyün ulduzlarının işığı yerə gəlir. Göyün ulduzlarının işığı yerə gəlir, bunun da işığı göyə gedir. O nur ilər ənür yerə, bu nur ərşə qozanır. O parça parça nur ilər bu nurun istə toğlanır. Fəzayı tirə rəngidə çarağı asiman yanır.
bu nur ki çıxır göğə, hamı cəhan işıqlanır. Zəhranın nuru diyor. Zəhranın sözünün də mənası budur. Bax, Zəhranın dünya məhəbbəti budur, ahirət məhəbbəti də budur. Balalarına, ümmətinə, şəfaət, dua və qiyamətin günündə Peyğəmbər deyir, Cəbrəil deyir, deyər, nə istəyirsən Zəhra, qəbul olacaq, deyir Peyğəmbərin, ümmətinin məğfirəti, bağışlanmağı. Allah o duaları bizə şamil etsin inşallah. Pərverdigar-ı aləm inşallah bizi dünya və ahirət xanım Fatimə Zəhradan ayırmasın. Bizi o xanımın həqiqi əzadarlarından qərar versin. Hamımızın ölənlərimizə xanım Fatimə Zəhranın sahət-i müqəddəsinə salavat edirəm.